Hər vaxtınız xeyir dostlar, necəsiniz? Güllər Aləmi kanalından sizləri salamlayıram və güllərimi çəkirəm. Demişdim sizə, güllərim çöldədir, baxın. Yağışın, küləyin qabağında, qar yağandan yağana yığdım içəri, sonra çölə. Evdə yığıram stolun mizin üzərinə. Orada heç bir işıq yeri yoxdur onlara, ona görə də yarpaqlar saralırlar. Məcbur oluram yenidən çardıram çölə. Baxın. Yavaş yavaş görsədim. Baxın bunlar da biraz xarab olmuşlar. İndi biraz babatlaşıblar. Mən deyirəm çöldə saxlayım. Deyirsiniz ki çöldə gül olmaz. Ancaq neyim? Bir əlac. Əlac da ki yoxdur. Baxın. Bax belə. Bu qədər güllərin hamısı ölüsü bir 15-20 qabda olar. Hamısı çöldədir. Kaktuslarındır. Sonra buz gülüdür, filograf gülüdür, bu da qəşək güldü, bu çəkilən, bax bu. Qəşək qırmızı çiçəklər açır. Evdə pəncərə qabağı yoxdur, var pəncərə qabağı. O birisi güllərim oldu orada ona görə. Onları qoymağa yer yoxdur, baxın. Kaktuslarım, yenidən bir də görsədim bu tərəfi. Baxın belə. Keçən dəfə qar yağanda istəyirdim üzərinə kremka sərəm. O da orada durmadı, külə yatdı. Məcbur oldum, evə yığdım. Sonra yenə çölə çıxartdım. Baxın belə, kənardakiləri də göstərdim. Mən bunları, məndə istisani sulayan qab var. Onu ilə sulayıram, çox da çətinliklə sulayıram. Baxın, buz gülləridir, telegraf gülləridir. Bunu bilmirəm, nədir adı, çox da qəşəng forması var. Belə, hamısı çöldədilər. Pəncərə qabağında da çöldədilər, baxın. Bura pəncərənin çöl tərəfidir. Deyirdim, görsədim sizə. Deyir ki, çox tezdir, çölə qoymaq olmaz. Belə, bunların yerləri buradır. Evdə yerləri yoxdur. Qar yağında rostu qoyuram evə. Burada da bir qəşək xarxusum da var. Baxın, daha iki dənə də orada. Birinin yanından balası da çıxıb. Baxın belə. Xaronşa da qoymuşam ora. O maldil xarxusunun dibindədir. Ona görə ayırma mümkündür. Baxın belə. Baxın, bura çöldür. Pəncərənin arxası çöl, həyətin. Pəncərənin qabağında bir yer var, şifir döşəni bura, oraya düzürəm. Yəqin nələrsə yazacaqsınız, inşallah oxuyacam. Yazdıqlarınızı inanın ki, bu güllərə yazığım da gəlir, evdə yatdıram. Deyirəm, bunlara soyuq olacaq. Neyim, işdirə mümkün deyil. Baxın, belə. Hələli yeni videolarımda inşallah görüşənə dək. Yaxından da çəkib bir-bir evdə də göstədə bilərəm sizə. Yenə də məcburam çölə qoymağa. Baxın, belə qapı kimi bir şey qoymuşuq oradan ora, onu da düzürəm. Hələlik, sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə dək.